Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günəli Badıvadır. Xəbərlərə Baku City Hospital nörolog-androloqu Mirik Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə mövcud olan daşlardan tamamilə ödənişsiz, Pertukan üsulu ilə, icbari tibbi sığorta xətti ilə qurtulmaq istəyirsinizsə, 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazılın. Baxaq xəbərlərimizə. Son zamanlar azərbaycanlı bloqerlərində nümayiş elətdirdiyi bir cihaz var. Ağciyərləri təmizləyilmiş. Biz məhz bu cihazla bağlı Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Dosent Rafiq Bayramova müraciət elədik. Soruşduq ki, doktor, həqiqətən də bu avadanlıqlar, bu müasir cihazlar ağciyəri təmizləyirmi? Baxaq görək, Dosent bizə nə cavab verib? Son zamanlarda sosial şəbəkələrdə bloqerlərin nümayiş etdirdikləri ağciyər təmizləmək üçün nəzərdə tutulan müasir cihazlar sağlamlıq üçün təhlükəsizdirmi? Bu sualın cavabını Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Dosent Rafiq Bayramov cavablayır. Sağlam insanlarda ağciyərlərin təmizlənməsi üçün hansısa bir aparata avadanlığa ehtiyac yoxdur. Çünki ağciyərlərin özünün özünü təmizləmək xüsusiyyəti var. Mukosiliar clearance dediyimiz bir xüsusiyyət də mövcuddur ki, bax, o öz-özünü təmizləyir. O ki, qaldı xəstələrdə, müxtəlif bronx ağciyər xəstəliklərində, təbii ki, bu və buna bənzər müxtəlif cihazlar, müxtəlif vasitələr var. Məsələn, daha geniş istifadə olunan, bizdə də daha çox dəbdə olan bu açıq ürək əməliyyatlarından sonra ağciyərlərin açılmasına və təmizlənməsinə nail olmaq üçün 3 top deyilən triflu o şarikləri üfürüb ya tərsinə çevirib, sorub onları qaldırmaq, yəni ağciyərlərin ekskursiyasını və özünü təmizlənməsini yaxşılaşdırmaqdan ötürü olan vasitələrdir. Qeyri-adi bir şey deyil bunlarda. Sadəcə ağciyərlərin ekskursiyasını, hərəkətini və alveolların özünü təmizləməsini, orada olan sekresiyanın, ifrazatın xaric olmasını asanlaşdırmaqdan ötürü olan bir vasitələrdir. Çünki adi halda sakit tənəffüs zamanı alveolların təxminən 4-dən 1-i fəaliyyət göstərir. Qalan 75% qeyri-aktiv və fəaliyyətsiz formada qalır və həmin alveollarda da müəyyən qədər qeyri-aktiv olduğu üçün siqaret çəkənlərdə mənfi ekoloji faktorların təsirinə, yəni havanın çirklənməsi, iş şəraiti, müxtəlif bronx ağciyər xəstəliklərində o halda eksudatın və yaxud da ki, irinli eksudatın toplanması halları ola bilər alveollarda və bunun təmizlənməsi üçün bu və buna bənzər olan vasitələrdən və yaxud da müxtəlif fizioterapevtik üsullardan yanaşı olaraq əsas ehtiyatrop müalicənin, yəni törədən səbəbin aradan götürülməsindən yanaşı, bərpa müalicəsi kimi bu və buna bənzər üsullardan da istifadə eləmək olar. Yəni, qeyri-adi bir şey deyil, belə tövsiyə olunan və hamı istifadə eləsin, ağciyəri təmizləsin deyən bir şey deyil. Xatırladaq ki, davam edici öskürək, bəlğəm çıxarma, qan tüpürmə, nəfəs darlığı, ürək çaşmazlığına bağlı ayaqlarda şişmə, sinədə tıxanma, xırıltılı nəfəs kimi simptomlarınız varsa, ağciyər həkiminə, yəni pulmonoloqa müraciət etmək vacibdir. Mədəninizi xora basmasın deyə hər ağrınız olanda ağrı kəsici dərmanlar qəbul eləməyin. Bu barədə radioterapiya verilişində Səhiyyə televiziyası ilə Xəzər FM-in bir gəlayəsində qastroenteroloq Türkan Alyarova deyib, baxaq görək doktor fikirlərini nə ilə əsaslandırıb. Mədə xoralarının əsas səbəblərindən biri də həkim nəzarəti olmadan ağrı kəsicilərin içilməsidir. Bu barədə Səhiyyə televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişinin qonağı Baku City Hospitalın qastroenteroloqu Türkan Alyarova danışıb. Dərmanlar dediniz, mədə ağrıyırsa ağrı kəsici içmək nə qədər doğrudur? Qəti şəkildə doğru deyil. Qəti şəkildə. Çünki zaten mədə xoralarının yaranmasının əsas səbəblərindən biri də Helicobacter pylori-dən sonra, yəni mədə mikrobundan sonra əsas mədə xorasını yaradan ikinci yerdəki səbəb ağrı kəsicilərdir.
hansı ki başımız ağrıyır, ayağımız ağrıyır, yəni gedib aptekdən çox rahat şəkildə alıb istifadə edirik. Bəzi adamlar üçün artıq həftədə 2 dəfə normaya çevrilir. Konfet kimi, yəni bir şəkər kimi tükətən insanlar var bəzən gün ərzində 2 dəfə, 3 dəfə. Bu dərmanların özü də mədə xoralarının, mədə qanamalarının yəni yaranmasına, yəni xoraların qanamasına aparıb çıxarda biləcək bir yoldur. Ona görə də qəti şəkildə mədəniz ağrıyırsa, ağrı kəsicidən istifadə etməyin, durumu daha da ağırlaşdıracaqsınız. Mütəxəssis bu kimi fəsadların yaranmaması üçün dərman vasitələrinin qəbulundan qabaq mütləq həkim müayinəsindən keçməyi məsləhət görüb. Şəkər xəstələri nəyə görə qaraciyərini mütləq yoxlatmalıdır və ildə bir dəfə də olsa elastografiya müayinəsindən keçməlidir? Sualın cavabını tibb üzrə fəlsəfə doktoru Sevinc Salahova verib. İstənilən şəkər xəstəsi qaraciyərin elastografiya müayinəsini keçməlidir. Bu fikri Baku City Hospitalın hepatoloqu, elastografiya mütəxəssisi, cərrah, tibb üzrə fəlsəfə doktoru Sevinc Salahova deyib. Səhiyyə televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan Sevinc Salahova bu müayinənin məhz diabet xəstələri üçün niyə vacib olduğunu da vurğulayıb. Aşırı çəkisi olan insanlar, uzun müddət dərman qəbulu edən insanlar, insulin dirənci belə olan insanlar da və digər patologiyalar olan insanlar da qaraciyər elastografiyası aparılması mütləqdir. Çünki bu insanlarda fibroz olma riski yüksək olduğu üçün, bu da ciroza gətirib çıxartabildiyi üçün bu xəstələrə bu müayinə tətbiq olunmalıdır. Sonda tibb üzrə fəlsəfə doktoru Baku City Hospitalda elastografiya müayinəsinin icbari tibbi sığorta xətti ilə də aparıldığını və əhali üçün əlçatan olduğunu da bildirib. Səyahət zamanı kofe içmək istəyən xanım avtomata yaxınlaşıb və oradan stəkan kağızda kofe alıb içib. O dəqiqə huşunu itirib və nəticədə 36 saat reanimasiyada qalıb. Səbəb nədir? Sujetdə biləcəksiniz. 21 yaşlı gənc qadın hava limanında avtomatdan aldığı qəhvəni içdikdən sonra az qala öləcəkdi. Avia şirkətdə işləyən və adı İspan mətbuatı tərəfindən açıqlanmayan gənc qadın Mallorca əyalətinin Palma şəhəri yaxınlığındakı Son San Juan hava limanında satış avtomatından qəhvə alıb və dadının qəribə olduğunu hiss edib. Kağız fincanın içi həşarat ilə dolu olub. Bir müddət sonra ürəyi bulanan qadın heç nəyi görmədiyini deyib, huşunu itirib və üzü şişməyə başlayıb. Nəfəs almaqda çətinlik çəkən gənc qadına təcili yardım maşınında adrenalin verilib. Anafilaktik şok olduğu bildirilən qadın 36 saat reanimasiyada saxlanılıb. Xəstənin ailəsi hava limanının rəhbərliyinə şikayət edib. Hava limanının rəsmiləri sözü gedən avtomatın istifadədən çıxarıldığını və hadisənin ehtiyatsızlıq nəticəsində yarandığını açıqlayıb. Siqaretin ziyanları çoxdur, hamımız bilirik, kifayət qədər həyat üçün təhlükəli olmağı ilə bağlı, gündə 11 dəqiqəlik intihar olduğunu da artıq dəfələrlə eşitmişik, oxumuşuq, demişik. Lakin yeni nəsil siqaretlərin boğazın içində insana ağrı verən tükülər yaratdığı haqqında eşitmişdinizmi? Şəxsən mən yox, baxaq. Siqaret çəkən 52 yaşlı Avstraliyalının boğazında tüklər əmələ gəlib. O xəstəxanaya səsinin boğulması, nəfəs darlığı və xroniki öskürək şikayətləri ilə müraciət edib. Həkimlərin müayinəsi nəticəsində onun boğazında tüklər aşkar edilib. Elm sahəsində təəccüblə qarşılanan bu hadisə siqaretin sağlamlığa zərərli olması problemlərini bir daha aktuallaşdırır. Araşdırma zamanı məlum olub ki, xəstə 17 il ərzində gündə bir qutu siqaret çəkib. Mütəxəssislər tərəfindən aparılan bronxoskopiya nəticəsində onun boğazında iltihab və tük əmələ gəlməsi aşkar edilib. Müayinədən sonra həkimlər müvəqqəti olaraq tükləri təmizləyib. Uzun sürən simptomlar səbəbindən xəstə antibiotik müalicəsinə başlayıb, lakin tüklər uzanmağa davam edib və kişi siqareti buraxmaq məcburiyyətində olub. Mütəxəssislər riskli əməliyyatla saç köklərini yandırıb və problem aradan qaldırılıb. Hərəyə öz dərdi dağ boyda görünər. Bu el məsələ haqqında yəqin ki, eşitmişsiniz. Sevdiyiniz adamlar, həyat yoldaşınız, doğmalarınız gəlib sizə dərd danışanda gözlərinin içinə baxmırsınızsa və onu dinləmirsinizsə, nəticədə ayrılmağa, boşanmağa hazır olun. Niyə? Niyənin cavabını isə psixoloqlar verib.
Biz tez-tez dəstək üçün yaxınlarımıza müraciət edirik, lakin hisslərimizə məhəl qoyulmadıqda ünsiyyət pozulur. Xüsusən də romantik münasibətlərdə emosional təcrübələrin qarşılıqlı tanınması və başa düşülməsinə əsas faktor olmalıdır. Bu qənaətə klinik psixoloq və Button Psychology-nin qurucusu Gainer Parkin və Umbrella Wellbeing Research təşkilatının rəhbəri Amanda Wallace birlikdə apardıqları araşdırma nəticəsinə gəlib. Psixologiya üzrə mütəxəssislər qeyd edir ki, sevdiyiniz şəxs sizə probleminizi danışanda bütün diqqətinizi partnyoruna vermək vacibdir. Ayrılma səbəblərinin əsasında partnyorların bir-birinə emosional dəstək olmamağı dayanır. Alimlər problemini ya kədərini bölüşən partnyoru dinləyərkən ona doğru əyilmək, baş sallama, dinlədiyinizi və ona biganə olmadığınızı göstərərək hərəkətlər etməyinizi vacib olduğunu bildirir. Münasibətləri qorumaq üçün vacib ediləsi hərəkətlər siyasına söhbət əsnasında göz təmasını qorumaq, eşitdiklərinizin sizdə yaratdığı emosiyaları dilə gətirməyin önəmli faktor olduğunu bildirir. Sevdiyiniz şəxs və ya həyat yoldaşınız problemini sizə danışarkən üzünə baxmadığınız, dediklərini dinləmədiyiniz halda onda etinasızlıq kompleksi yaranır. Bu da nəticədə sizin sevginizdən şübhə kimi anlaşılır. Hər kəsin problemi özünə dözülməz və ağır gəlir. Hətta sizə gülməli və ya mənasız gələn problem olsa belə, sevdiyiniz adamın yanında olmasanız, o sizsiz də problemləri həll edə bilər, bir gündə sizə ehtiyacı olmadığını dərk edib münasibətə son qoyar, deyə mütəxəssis bildirir. Hər ayrılıq isə ağır stres, depressiya və psixika üçün zədədir. Ona görə sağlamlığınızı qorumaq üçün partnyorlarınızı dinləməyi və onlarla kədəri, sevinci paylaşmağı öyrənin. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox maraqlı tibb xəbəri üçün isə sağlamolun.az saytına daxil olub orada məlumatları oxuya bilərsiniz. Mən isə xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.